O yani o necə olur, necə başa düşək? Yəni qardaşa həsəd edir, qardaşa paxıllığı. Yəni o hara gətirib çıxardar, nətər olur, necə olur? Paxıllıq olar mı, olmaz, həsəd olar mı? Həsəd qardaşım, bütün alimlər hamısı ittifaq ediblər ki, məzəmmət olunur. Hamısı. Həsəd məzəmmət olunur. Yəni məzmumdur. Yəni yaxşı sifət deyil bu. Həsəd. Tərifi də bilirsiniz də, qardaşının üzərində olan neymətin getməsini arzulamaqdır. Bu həsəddir. Həsədin tərifidir. Var qibdə, var həsəd. Qibdə qardaşında olan, qardaşının üzərində olan, qardaşın yəni qarşı tərəfi yəni, olan neymətin səndə də olmasını arzulayırsan. Bu qibdədir, bu icazəlidir. Səndə var, xərc edirsən. Kəş məndə də olardı, mən də xərc edərdim. Səndə var, geyinirsən. Kəş məndə də olardı, mən də geyinərdim. Bu qibdə, əl-qibdə deyirlər buna. Bu icazəlidir. Lakin qardaşının üzərindən neymətlər görürsən, arzulayırsan ki, ya Rab, yerə göyə sığmırsan. Yəni arzulayırsan ki, getsin bundan. Getsin, yəni itirsin. O həmin qardaşını itirsin. Bu həsəddir, Allah qorusun. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Əl-həsədu iyyəkum vəl-həsəd. Çəkinin. Feynəl həsədə yəkulu seyyəət kəmə yəkulu naru əl-hatab. Savabları yiyir. Həsəd yiyir, əxi. Necə ki, od odunu əridir. Bu da savabları əridir. Odu. Odun yoxdur, ağac, taxta. Atırsan odun içinə. Nə baş verir? Getdi, əridi. Eləcə də buna bənzədir. Həsəd savabları yiyir. Ona görə İmam İbn Teymiyyə rahimehullah deyir ki, bəs edər ki, çəkinmək üçün bəs edər ki, yahudilərin sifətidir. Allah təala Quranda yahudiləri bir neçə sifətlə vəsf edir. Biri də budur deyir, onlarda deyir. Sən neynirsən, hansı sifəti geyinirsən özünə? Müsəlman olaraq neynirsən? وَدَّ كَثِيرٌ مِنْ أَهْلِ الْكِتَابِ لَوْ يَرُدُّونَكُمْ مِنْ بَعْدِ إِيمَانِكُمْ كُفَّارًا حَسَدًا مِنْ عِنْدِ أَنْفُسِهِمْ Əhli kitab, siz iman gətirdikdən sonra bəzi əhli kitab istəyir ki, siz küfrə düşəsiniz. Niyə? Həsədlərindən, buna bax iman gətirin. Kaş ki, qayıdıb kafir olardı. Həsədlərindən bu onların sifətidir. Həsədlərindən Peyğəmbər sallallahu aleyhi və səlləm yahudilər zəhərlədilər. Nədən oldu ki? Ərəblərdən nəbi çıxıb, həsədindən. Əl-mühim, məzəmmət olunur bu sifət. Bu, yəni yaxşı şey deyil bu, yəni həsəd, məzəmmət olunur. Lakin Allah islah eləsin hər birimizi, insanın qəlbində bu olur. İnsan necə həsəddən qoruna bilər? Mən bunu qeyd edim. Həsəddən necə qoruna bilər? Gəlib. Gəlir də düzdür, gəldi. Nəyinə lazımdır? Necə qoruna bilər, dəf edə bilərsən, necə yox edə bilərsən? Alimlər deyirlər ki, ən birinci bilməyin nəyi? Ki, ərzaqlar, ruzi, Allahın bölgüsüdür. Sən ondakini ala bilməyəcəksən, o səndəkini götürə bilməyəcək. Nə yazılıb ona gedəcəksən, artığı yoxdur. Azalda bilməyəcəklər səndən. Nə yazılıb onu, ondan az verə bilməyəcək. Ondan az olmayacaq, çox da olmayacaq. Onu bilməyin yəni. Ki, bölgü, qismət. O deyir ki, həsəd qardaşının üzərində. O qardaşı üzəri var, o bölgüdür. O, aləmlərin Rəbbinin qismətidir. Ayırıb verib ona. Sən nə maşın sürürsən? O da sənə bu yazıb. Sən burada həsəd səni yiyəcək. Qalacaq sənə bu od. Sən çivi yiyəcəksən. Sən başqa heç nə elə bilməyəcəksən ona. Aydın daxı, budur yəni. Bilməyin. Bilməyin ki, bölgü, qismət Allahındır. Hüss olam, bunu bilmək kömək olur ki, sən paxıl insan olmayasan. Lakin bunu bilməmək yardım edir ki, sən paxıl insan olasan. Bu, ən birinci görülən işdir. İkinci, bilməyin ki, bu haramdır. Günahdır. Bu, böyük günahdır. Yəni, sən qardaşıva həsəd eləmirsən. Qardaşım, sən düşdün böyük günaha. Birdən ölənə kimi bu günaha tövbə eləməsən, sən cəhənnəmə düşə bilirsən.
Allah korusun yana bilirsən. Sən lazımdır yani. Yani bilmeyin ki haramdır. Ve İmam İbn Teymiyyə rahimehullah deyir ki, həsəd, həsəd. O insanlara zülm etmək günahlar var. Günahlar var ki insanları, günahlar iki qismə bölür. Üç qismə daha doğrusu. O ikisi hansıdır? İnsan öz-özünə zülm edir. İçki ilə. Düz dəxi. Mən içki içsəm kimə zülm edirəm? Nəfsimə. Günahların bir qismi var ki, qarşındakına zülm edirsən. Onu etməklə. Malını yedin. Kimə zülm etdin? Buna, buna zülm etdin de sən. Hə? Əlaqəlidir. Həsəd də bunu deyir. Həsəd də bu sinifə salıb. Vallahi. Zülüm. Həsəd edən zalimdir. Paxıl insan zalimdir deyir. Yəni, sənin bilməyin ki, bu haramdır, böyük günahdır. Bu kömək edir ki, sənə sən paxıl olmayasan. Qardaşının paxıllığını çəkməyəsən. Bundan əlavə. Nə kömək edir? Ki səndə həsəd gəldisə olmasın. Bir hədis. Vallahi. Kaş başa düşəsən bu hədisi. Bütün kökündən vurur. Təmiz ziddir. Elə bir həsədin, həsədə taban tabana ziddir yani. Bu hədisi başa düşsən, əməl etsən. La yu'minu. La yu'minu. Ahadukum. Hatta yuhibbə li əxihi mə yuhibbu li nəfsihi. Sizdən biriniz iman gətirmiş olmaz. İman gətirmiş olmaz. Özünə istədiyini qardaşına istəmincə. Burada nə baş verir? Nəinki istəmirsən? Qardaşında olanın əksini istəyirsən. Qardaşında olanın qalxmasını istəyirsən. Nəinki özünə istədiyini istəmirsən? Bu təmiz ziddi qardaşım. Bildin nə demək istəyirəm azı? Bu hədis dayanmır səndə. Hədis dayanmır. Başa düş hədisi, əməl elə. Gör səndə paxıllıq olacaq, yoxsa yox. Ona görə İmam Şeyx İbn Hüseyin Rahimahullah deyir ki, insan özünə istədiyini müsəlman, mömin qardaşı üçün istəmədikcə müddətdə, istəmədiyi müddətdə böyük günahda israrlıdır. Çünki böyük günahın tərifi var, dabiti var. Şeyxülislam İbn Teymiyyə Rahimahullah deyir ki, dabitindən də biri o hədislərdə ki, gəlib iman gətirmiş olmaz, iman gətirmiş olmaz. La yu'minu ahadukum la yu'minu. Belə çox da axı qonşusunun şəhərindən əmin olmayan iman gətirmiş, iman gətirmiş özünə istəyir. Belə hədislər çoxdur. İman gətirmiş olmaz. Hansı hədisdə deyilibsə, yəni bunu edən iman gətirmiş olmaz. Bunu edən deməli bu avtomatik bilir ki, böyük günahdır deyir. Ki onun üzərinə deyib iman gətirmiş olmaz. O kiçik günah ola bilməz yəni. Kiçik günaha deyilməz yəni iman gətirmiş olmaz. İman gətirmiş olmaz bir əməl üzərinə deyilirsə, bu İbn Teymiyyə deyir. Deməli artıq bil ki, bu böyük günahdır, dabitidir bunu. Burada da indi burada əməl yoxdur axı. Burada özünü istədiyi qardaşını istəməlisən. İçəridən gələn bir şeydir. Bu da paxıla ziddir bu. Paxıl insana bu ziddir. Bu nəinki paxıl insan bunu edə bilmir. Paxıl insan nəinki istəmirəm? Maşın. Özümdə maşın var, yaxşı bir şey, ətir. Mən ətiri səndən, o ətirlə səni də istəməliyəm. Hə? Səndə o ətir gəlməsini istəyirəm. Var səndə. Də sən onu eləyirsən, bu yəni təmiz ziddir yəni. Təmiz ziddir. Bundan əlavə. Bu bildiniz də bu hədis. Bundan əlavə. Kömək, yardım edən şeylərdən. Hansı ki, gəldisə qoruyur səni. Qardaşım, baxıl deyilsən, Allah Cəllə Cəlaluhu əmr edib ki, mənə, səndən ona sığınım. Nə deməkdir bu axı? Təsəvvür elə. Və min şərri həsidin idə həsəd. Hə? Nə deməkdir bu axı? Həsəd edənin həsədindən sığın Allaha. Qaca, baxılsan, Allah təala mənə əmr edib ki, səndən sığınım, ona sığınım. Sən nə gündəsən, özü bu hansı günə qoymusan, səndən cəmaat sığınır Allaha. Bildiniz nə demək istəyirəm axı? Sən razısan buna, öz nəfsimə necə razı ola bilərsən? Sən şərsən, qardaşım. Allah təala mənə əmr edib ki, səndən Allaha sığınam. Və paxıl insan yəni budur yəni. Lakin bunu kim bilir, kim başa düşür, kim buna varır? İnsan bunu varsa, həqiqətdə mən belə başa düşürəm ki, insanlar bilsələr bunu, ki burada belə şeylər var. İnsan ən azından istəməz axı. Yəni sən gəlirsən mənim yanımdasın qardaşım, get buradan. Mən əmr olum səndən sığınım Allah'a. Da səmr edirsən. Nə deməkdir bu? Yaxud məsələn bilməyin ki
Həsəd edən insan Allahın bölgüsünə narazıçılıq eləyir. Qədərə qarşı çıxır. Bu da var axı burada. İbn Qeyyim deyir ki, burada bu var deyir. Qədərə etiraz var. Bunu bilən adam yəni gəlib deyirsən ki, qardaşım, sən niyə qədərlə razılaşmırsan? Deyirsən, Allahdan qorx, mən belə şeylər demə. Deyir, ama sən de var da bu, sən baxılsan bu deməkdir. Baxıl o deməkdir, deyir, hə, izah edirsən, deyir, Allah mənə izah eləsin, istəğfirullah. Uyananlar var, deyir, bir deyir, mən bilmir yəni. Bilmir, boş baxır, yüngül baxır. Yüngül baxılan şey deyir yəni. Və min şərri həsidin idə həsəd bu əx, qul əudu bi rabbil fələq. Hə? Gəlir orada. Və min şərri həsidin idə həsəd. Səndən də deyir sığın. Səndən deyir sığın deyir Allaha. Sən şərsən sən. Yəni bunları bilmək yardım edir ki sənə, sən yardım edir ki sənə, sən paxıl olmayasan, o hala düşməyəsən, əhsən gəlir, hamıya gəlir. Lakin bilən boğur, bilməyən aşkar edir, izhar edir. Allah korusun həsəddən. Belə yəni.